İranlı ekspert, hazırki şəraitdə Ermənistan hökuməti qısa vaxtda İranla strateji təhlükəsizlik sazişi imzalamalıdır. İran hökumətinə bağlı anti-Azərbaycan eksperti Ehsan Movahedyan şəxsi Twitter hesabında yenə qərəzli post paylaşıb. İndiki vəziyyətdə Ermənistan hökuməti qısa vaxtda İranla strateji təhlükəsizlik sazişini imzalamalıdır. Onun iddiasına görə, Zəngəzur dəhlizinin açılması ilə İran geosiyasi cəhətdən boğulacaq, lakin bu dəhliz Ermənistanı məhv edəcək. Rusiya və Qərblə paralel olmağa çalışmaq da çox təhlükəlidir. Bununla Paşinyan vaxt qazanmır, saatlı bombanı işə salır.